ağanın mövlud günüdür deyə inşallah mən elə İmam Həsən əleyhissalamın barəsində bir kiçik mövzu seçmişəm ki, həmin mövzunun ətrafında bir neçə ağaya aid fəzilətlərdən deyim və inşallah məclisimiz daha da nurlu olsun. Ümumiyyətlə, hər bir insanın şəxsiyyətini tanımaq üçün müəyyən yollar var. Əgər biz birini tanımaq istəsək, bir çox yollar var ki, onlardan da biri həmin insana aid rabitə və əlaqələrə baxmaqdır. Yəni, həmin insanın rabitə və əlaqələri ki, həyatda hər bir insanın müəyyən əlaqələri var, rabitələri var, ünsiyyətləri var, münasibətləri var ki, biz onun əlaqələrinə, rabitələrinə baxmaqla həmin insanı tanıya bilərik. Məsələn, insanı tanımağın bir yolu yola çıxmaqdır. Bizdə ürfdə də belə bir söz deyərlər ki, filan kəsi tanıyırsan, deyir ki, yox, hələ yol yoldaşı olmamışam. Deməli, yol yoldaşı olmaq tanımağa səbəbdir. İndi biz tarixdə müəyyən insanlar var ki, onlarla yol yoldaşı olmamışıq, qismət olmayıb bizə. Amma insanı tanımağın yolu təkcə bundan da ibarət deyil. Quran-ı Kərim var, hədislər var, alimlər var. Bir yol da bundan ibarətdir ki, həmin şəxsin istər tarixdə yaşamış olsun, istər sənin dövründə yaşamış olsun. Tanımağın bir yolu budur ki, həmin şəxsin əlaqələrinə bax. Gör onun əlaqələri kimdəndir? Rabitələri kimdəndir? Kimdən oturur durur? Kimdən yoldaşlıq eləyir? Bax, bu çox mühüm bir məsələdir. Həzrət Əli əleyhissalamı soruşdular ki, ağa, dünya barəsində nə deyə bilərsiniz? Çox sözlər deyib, Əli əleyhissalam bir yerdə də buyurur ki, İstəyirsiniz, biləsiniz dünyanın qiyməti nədir? Baxın, görün, dünya həmişə kimlərin yanında olub. Kimlər buna çox meyil salıb və kimlər bundan üz döndərib? Onda dünyanın qiymətini biləcəksiniz. Görün, dünya qiymətli insanların yanında olub, izzətli, şərəfli, dəyərli insanlar ona öz meyillərini salıblar, yoxsa o cür insanlar dünyadan üz döndərib gediblər. Dünya Fironların yanında, Nəmrudların yanında, Muaviyələrin yanında, İbn Ziyadların yanında olmayıb mı məgər? Yəni, dünya kimin yanındadırsa ona baxsan, dünyanın da qiymətini biləcəksən. Görürsən ki, dünyada izzətli, şərəfli insanlar həmişə ondan üz döndərib gediblər. Deməli, bu qiymətli idisə, niyə bunlar üz döndərib gedirlər? Ona görə də insanın müəyyən əlaqələri var həyatda. O əlaqələrə bax, insanın kimliyi müəyyənləşdir. İnsanın kimliyi gizlənib onun həyatdakı əlaqələrində. İki əlaqə əsas götürülür burada. İnsanın iki əlaqəsi. Bir, Allahla olan əlaqə, bir də insanlarla olan rabitə. Hər bir insan iki cür əlaqəsi var. Bir Allahla, öz yaradanı ilə, xaliqi ilə, öz Allahı ilə olan rabitəsi, bir də insanlarla əlaqəsi. Yaxşı, mən bir insanın kimliyi müəyyənləşdirməkdən ötürü, onun mənəvi məqamın dərəcəsini bilməkdən ötürü, bax bu iki mövzuya. Onun Allahla olan rabitəsinə, gör var, yoxsa yoxdur, varsa nə qədərdir? Bir də insanlarla olan ünsiyyətinə, gör insanlarla necədir, Allahla necədir? Çünki bu rabitəsiz mümkün deyil, əlaqəsiz mümkün deyil. İnsanın mütləq bir rabitəsi və əlaqəsi var kimlərlənsə, ona görə də buyurur, bax bu iki dənə mövzuya. Bəzi insanlar var ki, Allahla əlaqələri çox yaxşıdır. Amma insanlarla rabitələri zəifdir. Ünsiyyət qaydalarına riayət eləyə bilmirlər. Allahla çox yaxşıdırlar. Yaxşı namaz qılandılar,
yaxşı məscid əhlidirlər, gündəlik oruç tutandılar, Quran oxuyandılar, dəfələrlə ziyarətlərə gedən adamlardılar. Yəni, iman sahəsində yaxşıdırlar, Allahla öz aralarında çox yaxşıdırlar. Gecə vaxtı durarlar, gecə namazı da qılarlar. Yaxşı, bu kifayət eləyir? Buyurur, xeyr. Buyurur, bax onun insanlarla da davranışına, bax onun insanlarla da rabitələrinə. Gör, insanlarla necədir bu? Aya belədir bu insanlarla ki, gecə namazı qılmaqla özün o qədər üstün görür, səhər heç namaz qılmayana salam vermək istəmir və öz-özlüyündə də fikirləşir ki, bu adama salam düşmür. Mən gecəni səhərə qədər yatmayıb namaz qılmışam. Bu adam heç bir dəfə də alnı möhür görməyib. Ona görə özün üstün görür, onu özündən aşağı görür, onu heç Allahın salamını da vermək istəmir. İnsanlarla ünsiyyəti nə cürdür? Davranışı nə cürdür? Nə olsun, Allahla çox yaxşı. Amma insanlarla necədir? Allah deyən kimidir, həlimdir, yoxsa sərtdir, kobuddur? Bəzi insanlar da əksinə, insanlarla əlaqələri çox yaxşıdır. Kifayət eləyir, xeyr, bax onun Allahla da olan əlaqəsinə. Gör, Allahla necə, var, yoxsa yoxdur, varsa nə qədərdir? Bu adam yaxşı adamdır, insanlarla ünsiyyəti, rabitəsi çox sıxdır, yaxşıdır, möhkəmdir. Bizdə belə bir söz deyərlər, deyir, xeyrə şərə yarayan adamdır, haraya gələn adamdır, yaxşı adamdır. Amma nə olsun? Allahın səsinə səs vermir. Haraya gəlir? Amma azan da çağırır onu, ona gəlmir. Yəni, əlaqə bir tərəfli olmamalıdır. İnsanın Allahla rabitəsi, eyni zamanda da insanın insanlarla ünsiyyət və əlaqələri. Bu ikisinə bir yerdə insan nəzər salmalıdır. Niyə görə? Çünki bəyaq misalında da çəkdim. Ola bilər bir insanın Allahla rabitəsi çox güclü olsun, yaxşı olsun. Amma insanlarla rabitəsi zəif olsun, özün imanda üçün üstün görür, insanlara yuxarıdan aşağı baxır. Ona görə də gərək hər iki əlaqə güclü ola. Bu adam yaxşı insandır, insanlarla rabitəsi çox güclüdür, yaxşıdır, amma fayda Allahla rabitəsi yoxdur. Bir dəfə Allahla öz arasında bir münacat eləyib Allahı çağırmayıb, bir dəfə namaz qılmayıb, namaz qılsa da, digər ibadətləri eləsə də hələ o səviyyəyə çatmayıb. Bax, biz məsumların həyatına baxanda bu iki əlaqənin zirvə nöqtəsini onlarda görürük. Onlar Allahla əlaqələri çox mükəmməl olub, mükəmməl olduğu qədər də insanlarla əlaqəsi kamil olub, möhkəm olub. Belə olmayıb ki, onlar o boyda itaətlə itaətsizə yuxarıdan aşağı baxsınlar. Belə də olmayıb ki, ancaq insanlarla əlaqədə olsunlar, insanların xeyrinə, şərinə yarayan adam olublar, amma Allahla ünsiyyətdə, Allahla münasibətdə biraz axsayıblar. Hər iki mövzuda onların rabitəsi çox güclü olub. Allahla rabitə. Çünki bugün İmam Həsən əleyhissalamın mövlududur. Mən bir neçə nümunəni ağanın həyatından zikr eləmək istəyirəm ki, Allahla və insanlarla münasibətinə baxın. Allahla münasibət. Hər bir insanın öz tanrısı ilə, Allahı ilə bir əlaqəsi var. Namaz qılmayan da belədir ya. Namaz qılmasa da, o bəzi adamlar var, deyir ki, mən namaz qılmasam da, amma Allahla bir rabitəm var. Gecə yerimə girəndə bir kəlmə şəhadət deyirəm. Sən heç namaz qılansan, bir dəfə bəlkə də axırıncı dəfə can yadıma düşüb, yerimə girəndə kəlmə şəhadət demək. Səhər yuxudan qalxanda Allah Peyğəmbər adı çəkib evimdən çıxıram. Yəni Allahla əlaqəsi var. Amma dərəcələr var. Çox zəif dərəcə. Bəzi adamlar var ki, ateistlər kimi ümumiyyətlə inanmırlar. Bəziləri də müsəlmandırlar, amma əlaqə çox zəifdir. Bəzilərində güclüdür. Sözüm buradadır ki, insan həyatda güclü bir varlıqla
əlaqədə olmaq istəyir. Güclü bir varlıqla. Niyə? Çünki həyatda göz açanda özünü zəif görür. İstəyir ki, güclünün gücünə sığınsın, öz zəifliyin aradan qaldırsın və bu da güclənsin. İnsan həyatda göz açır, baxır özünə, özünü çox kiçik görür, cılız görür. İstəyir böyüklüyünə sığınmaqla öz kiçikliyin aradan qaldırsın və böyüməyə çalışsın. Burada bir çox insanlar ünvanı səhv salırlar. Ünvanı səhv salırlar. Böyüklə qüdrətlinin ünvanını səhv salırlar və başlayırlar onlara sığınmağa. Peyğəmbəri Allah nəyə görə göndərib? Göndərib ki, ey mənim Həbibim, ey mənim Rəsulum, get bəndələrimə böyüklə qüdrətlinin həqiqi ünvanını tanıtdır ki, siz onsuz da özünüzü kiçik və zəif görüb, böyük və güclüyə sığınmaq axtarışındasınız. İstəyirsiniz bu yolla böyüyəsiz, güclənəsiz. Bunun həqiqi ünvanı Allahdır. Allahdan güclü, Allahdan böyük heç kəs ola bilməz. Bu bir qanundur. Baxın, insan özünü, misallar da çəkmək olar. İnsan özünü elmsiz görür, gedir bir alimin yanına. Başlayır yanında tələbəçilik eləməyə. Məqsəd nədir? Onun elmi gücündən bəhrələnib, özünün cəhalət və avamlıq zəifliyini aradan qaldırsın və güclənsin. Bu da bir zaman gəlsin, olsun alim, elmdə güclü bir şəxs. Cahil alimə sığınır, bu həyatın qanunudur. Zəif güclüyə sığınır, kiçik böyüyə sığınır. Bu fitri bir qanundur, Allah qoyub. Uşaq bir dənə səs eşidən kimi o dəqiqə böyüyün qucağına qaçıb sığılır. O uşağa kim öyrədir? Allah bunun fitrətində qoyub. Ki, hər bir insan həyatda böyük, güclü axtarışındadır ki, ona sığınmaqla istəyir öz gücsüzlüyün, zəifliyin, cılızlığın aradan qaldırsın. Təsəvvür eləyin, bir insan gedir böyük bir ustadın yanında, başlayır oxumağa. Dərs alır, təhsil alır, gəlir nəhəng bir alim və müştəhid olur. Və onun adını çox fəxarətlə çəkirlər və burasında deyirlər ki, filan kəs, filan alimin tələbəsi olub. Dedilər, o tələbəni hardan tanıya bilərsən? Dedi, bax gör ustadı kimdir? Deyəndə ki, bunun ustadı Ayətullahul Üzma, mərhum Fazil Lənkəranidir, day ona nə söhbət? Deyəndə ki, bunun ustadı böyük Xacə Əbdullah Ənsaridir, Şeyx Ənsaridir, Şeyx Müfiddərdir, bu ondan 30 il, 40 il təhsil alıb, insanlar var ki, day, milyonlarla insan onun arxasıca axışar. Biləndə ki, bu filan kəsdən dərs alıb. Biləndə ki, bu şair mərhum Molla Məhəmməd Füzulidən dərs alıb. İllərlə onun qapısında tələbəçilik edib. Day, onun şeirinə, onun hünərinə, onun məharətinə kim nə deyə bilər? Ustadla tələbəni tanımaq olar. Mümkündür. Deyəndə ki, Meysəm-i Təmmar Həzrəti Əlidən dərs alıb. Həzrəti Əlidən dərs alıb. Deyəndə ki, İbn-i Abbas Həzrəti Əlidən dərs alıb. Day, onun ustadı ki, Həzrəti Əli ola, nəfəsi də day ona bəsdir. Nəfəs də dəysə ona bəsdir. Heç oturub dəstləməyə ehtiyac yoxdur. Nəfəsi bəsdir ona. Onun elə bir dənə onun başına əl çəkməsi bəsdir. İnsan axtarış aparır, həyatdakı bir güclüyə sığınsın. Ünvanı düz tapır. Gedir ondan rabitəni qurur, namaz şəklində, oruc şəklində, ziyarət şəklində, ünsiyyəti qurur və başlayır möhkəmlənməyə. Namazın, ibadətin mahiyyəti nədir? İnsanı möhkəmlədir. Namaz Allahla əlaqəyə girməkdir. Bir adam ki, Allahla əlaqəyə girsə, əlbəttə ki, güclənəcək. Bir zaman gəldi, dedilər, Həyyə ələ xeyril əməli çıxartun azandan. Ki, tələsün əməllərindən xeyirlisinə. Ona görə ki, üçün meydanda əskər eşidər ki, əməllərindən xeyirlisi namaz qılmaqdır, cihadı tərk eləyib gedər namaza. Da bilmirdilər ki, əməllərinin üstünə həqiqətən namaz qılmaqdır. Çünki müsəlmanın o günkü gündə əlində olan silah pastı dəmirə bənziyirdi düşmənin əlində olan silahın müqabilində.
O hardan bu gücü aldı? 313 nəfərlə 1000 nəfərə qalib gəlmək. Hardan bu gücü aldı? Hardan bu gücü aldı? 72 nəfərlə 30 minə qalib gəlmək. Yeganə şəxsiyyətdir ki, Hüseyn ibn Əlinin barəsində bu sözü deyirlər. Deyirlər, tarix boyu həmişə qılınc qana qalib gəlib, yeganə Hüseyn ibn Əlinin şəhadətidir ki, qanı qılınca qalib gəldi. Hər yerdə qılınc qana qalib gəlib. Amma Hüseyn ibn Əlinin qanına Yezidin qılıncı qalib gəlmədi. Hüseynin qanı Yezidlərin qılıncına qalib gəldi. Və o qələbədə hər zaman görsənir, bugünkü gündə də görsənir. O hardan bu gücü tapdı? O oradan bu gücü tapdı ki, dedi, bir gecə möhlət istəyirəm. İbadət eləyim, dua eləyim. Yəni, insan mənəvi ehtiyacdır insanda. Özün kiçik görür, böyüyə sığınır. Cılız görür, əzəmətə sığınır. Ki, onun əzəmətindən, böyülüyündən, gücündən bəhrələnim, ilham alım və mən də böyüyüm. İndi bir adam ki, Allah onun ustadı yola. Gələ çat o yerə. Allah onun ustadı yola. Həzrət Peyğəmbər buyurur ki, Əddəbəni Rəbbi 40 sənə. Pərverdigarın mənə 40 il ədəb dərsi öyrətdi. Müddət də az deyil, ustad da gör kimdir. 40 il mənə ədəb dərsi öyrətdi. Gör, indi Peyğəmbər kimdir? Ustadı kimdir? Allah özü. Bu şəxsləri Allah özü tərbiyə eləyib. Bir var adi ustadlar tərbiyə eləyir, bir də var Allah özü tərbiyə eləyib. Nə cür? Bu insanlar Allahla əlaqədə olublar daim. Ona görə gücləri bu qədər böyük olub. Əzəmətləri bu qədər böyük olub. Allahla əlaqə. Bax, Həzrəti İmam Həsən əleyhissalamın həyatına. Hədislərdə var ki, İmam-ı Səccad ağa buyurur. Ə'bədən nas fi zəmanihi və əzhədəhum. İmam Həsən ağa öz zamanında insanların ən abidi və ən zahidi idi. Ağanı başlayır tərif eləməyə. Və kanə izə zəkərəl məut bəka. Ölümü xatırlayanda İmam Həsən ağa ağlayardı. Və izə zəkərəl qəbr bəka. Qəbri xatırlayanda ağlayardı. Və izə zəkərəl bə'sə və nüşur bəka. Qiyaməti, qəbirdən qalxmağa yadına salanda Həzrət ağlayardı. Hər vaxtı qiyaməti xatırlayıb ağlayıb. Ta ölən şəhadətə çatan anlarında da. Soruşdular, ağa, niyə bu qədər ağlayırsan? Dedi ki, iki şey məni ağladır. Biri sevimli dostlarımdan ayrılmaq, ki, onları tərk eləyib gedirəm. Biri də qiyamətdə Allahın qabağında hesab üçün cavab vermək. Bu iki şey məni ağladır. Gör, mərifətə bax, Allaha yaxınlığa bax, ağladır. Bu yaxınlıq onu ağladır. Yəni, qəlbində bir şövq var, hərarət var, eşq var. Qəlbi yandırır. Eşqin bir xüsusiyyəti var. Hubbullahi narun. Məhəbbət bir dənə oddur ki, yandırır. Amma Allah Teala çox mərhəmətli Allahdır. Ariflər deyirlər ki, odun üstünə gərək su tökəsən də. Ona görə deyir Allah Teala gözün yaşın xəlq eləyib ki, qəlbidə eşq, hərarət, ot vuranda qəlbə, ağladıqca onu söndürür. Aşiq həmişə gözü yaşlı olur. Niyə? Qəlbi alovlanır. Alovlananda göz yaşı onun qəlbinin alovun otun söndürür. Ona görə bunlar ağlayıblar. Çünki qəlb yanıb. Deyir, elə ki, dəstəmaz vaxtı gələrdi, Həzrət dəstəmaz alanda əl-ayaq titriyərdi. Vəsfərrəl ləvnuhu, rəngi saralardı. Soruşardılar, ağa, niyə bu hala qalıbsan? Bizim sözümüz, məgər xəstəsən? Həzrət buyurdurdu ki, xeyr, heç bilirsiniz mən kimin qabağında gedib dayanacam? Heç bilirsiniz mən kimlə danışacam? Mən dəstəmaz alan vaxt qabağında dayanacağım kəsin böyüklüyün xatırlayıram. O mənim rəngimi qaçırdır. O mənim bədənimə lərzə salır. Yazırlar, İmam Həsən ağa gəlirdi, dayanırdı məscidin qabağında. Əllərini açırdı.
deyirdi, ya muhsinu, qad ətəkəl musi. Ey ehsan eləyən, günahkar gəlib qapıva. Düzdür, məsumdur. Amma məsumların böyüklüyü ondadır ki, öz məsumluğunu görməyiblər. Məsum olmaqla yanaşı özlərin təqsirkar görüblər. Onların məsumluğunun böyüyü oradadır. Sual verirlər ki, hacı, bunlar məsumdularsa, bəs niyə özlərin günahkar bilirlər? Deyirəm, neynəsinlər? Özlərin təmiz görsünlər, pak görsünlər. Həzrət Əli əleyhissalamın təqvalılar barəsində bir sözü var. Buyurur, təqvalı insanlar o kəslərdilər ki, paklanıblar, amma heç vaxtı özlərin pak görməzlər. Pak gör, həmişə özlərin təqsirkar görərlər. Çünki niyə? Baxarlar keçmişdəki etdikləri ibadətə, baxarlar Allahın böyüklüyünə və gözəlliyinə. O sınıq ibadətini, o gözəl olan Allaha yaraşdırmırlar. Gözəl olan Allaha yaraşdırmırlar. Çünki o qədər Allahın gözəlliyinə bunlar valih olublar ki, etdiyi ibadəti o gözələ yaraşdırmırlar ki, mən necə bunu Allaha verim? Yaraşdırmırlar. Gəlirdi, dayanırdı məscidin qapısının ağzında, deyirdi, Əntəl muhsinu və ənəl musi. Sən ehsan eləyənsən, mən günahkaram. Fətəcavəz ən qəbih ma indi. Özün buyurmusan ki, bu hissəsi də var. Və qəd əmərtəl muhsinə ən yətəcavəzə ənil musi. Özün buyurmusan ki, yaxşı insanlar günahkarların təqsiratından keçsinlər. İndi əntəl muhsin və ənəl musi. Sən ehsan eləyən, mən də təqsirkar. İstəyim nədir? Fətəcavəz, keç. Özün buyurmusan axı yaxşı insanlara ki, keçün təqsirlərin. Deyir, kiçikdən xəta, böyükdən əta deyiblər. Allah indi böyüksən, kiçik demə. Fətəcavəz, keç. Nədən? Ən qəbih ma indi, yanımda olan pislikdən. Bi cəmili ma indək, yanında olan gözəlliyə xatir. Ya Kərim, ey kəramətli olan Allah. Yanımda olan gözəlliklərə xatir, yanımda olan pisliklərdən, çirkinliklərdən, üzərindən əffi qələm çək. Bunu istəyirdi məscidin ağzında, girirdi məscid. Sonra başlayırdı, Allahu Əkbər, başlayırdı namaz qılmağa. Vasil ibn Əta bir şəxsdir, deyir ki, Kanəl Həsən ibn Aliyyin, Həsən ibn Ali, əleyhi simaul ənbiya, onun üzündə ənbiyaların çöhrəsi var idi. Peyğəmbərlərin siması Həsən ibn Əlinin üzündə idi və bəhaul müluk, padşahların üzündə əzəməti, übuhəti Həzrət İmam Həsən ağa üzündə simasında gəzdirirdi. Dünyasını dəyişəndə gəlirlər, girirlər tabutuna, aparırlar ağanı dəfn eləməyə. Ən qatı düşməni olan Mərvan da girir tabutun altına. Deyirlər, Mərvan, sən də gəlmirsən dəfnə? Deyir, niyə gəlməyim ki? Bu insan, Əli oğlu Həsən, səbir və istiqamət dağı idi. Səbir dağı idi. Əbu Hüreyrə deyir, məşhur hədis nəql eləyən, deyir, mən hər vaxt İmam Həsən ağanı Mədinənin küçələrində görəndə yadıma Peyğəmbər dövrü düşürdü. Həmin o anlar, o dəqiqələr düşürdü ki, Həsən ibn Əli Peyğəmbərin mübarək qucağında, Peyğəmbərimiz mübarək dodaqları ilə İmam Həsən ağanın üzündən, gözündən öpür. Hər vaxtı küçədə, Mədinədə ağanı görərdim, o günlər yadıma düşərdi. Və Peyğəmbər öpərdi Həsən ibn Əlini, sonra bu sözü buyurardı. Buyurardı ki, hədiyyətun min Rəbbil aləmin. Bu mənə pərverdicarımdan bir hədiyyədir. Həsən ibn Əli mənə pərverdicarımdan bir hədiyyədir. Doğrudan da o cür idi. Hədiyyənin bir yerin özü buyurub Peyğəmbər. Bir yerin belə buyurub. Hüzeyfət ibn Yaman, bu bir şəxsdir. Deyir ki, biz Peyğəmbərin yanında oturmuşduq. Bir dənə ərəb gəldi. Çox əsəbi halda. Diqqətlə qulaq as. Çox əsəbi halda gəldi, girdi içəri, dedi, Peyğəmbər kimdir? Həzrət buyurdu ki, Allahın rəsulu mənəm. Baxdı Peyğəmbərə, dedi, sən özünü Peyğəmbər sayırsan.
Sən bu cəmaatı yalladırsan. Mən deyir, keçmiş səmavi kitablara bələdəm. Onları oxumuşam başdan ayağa. Sən bu cəmaatı yalladırsan, Allaha və cəmaata yalan deyirsən sən. Sən peyğəmbərlik iddiası eləyirsən, böyük bir iddia eləyirsən sən. Əlində də bir sübutun, dəlilin yoxdur. Həzrət baxdı, dedi, yaxşı sözün nədir? Dedi, sözün budur ki, mən gəlmişəm indi sənə suallar verəcəm. Əgər cavab verə bilməsən, da səndən qutardım. Mən biləcəm ki, neyniyəcəm sənə. Yəni, görünür, bu ərəb cana yığılıbmış, nətərsə, indi bütün hirsini gəlir, tökür Peyğəmbərin üstünə. Peyğəmbər də dinlədi, dedi, ya Allah, ver suallarını, amma xahiş eləyirəm mənə yox. Görürsən, 3-4 yaşı var bu uşağın. İşarə eləyir İmam Həsən ağaya. Deyir, suallarını bu balaya verərsən, bu uşağa verərsən. Ərəbi elə biraz da qəzəbləndirdi. Bayaqdan bu kişinin peyğəmbərliyini qəbul eləmir. Peyğəmbər bunu yönəldir balaca uşağın üstünə. Bu biraz da əsəbləşir. Kişi, məni sən cahil sayırsan, məni sən dəli sayırsan, mən sənə suallar vermək istəyirəm, sən balaca uşağa məni yönəldirsən. Bu nədir? Day da bunun belə qəzəbi artır, day da alovlanır, bu dəmdə İmam Həsən ağa dinlənir. Deyir, əmi, istəyirsən deyim, dünən gecə hardaydın? Baxır uşağa. İstəyirsən deyim, dünən gecə başına nə hadisələr gəlib? İstəyirsən dünənləri gündüz hardaydın, onu da deyim. İstəyirsən bunu da deyim, istəyirsən bunu da deyim. Ərəb elə bu uşaq bunları dedikcən, o otlu alovlu ələbin üstünə elə bir su tökdün, söndü, gəlib dayandı. Axırda dedi, istəyirsən suallarını deməmiş cavablandırın. Suallarını deməmiş cavablandırın ki, sən hansı sualı verəcəkdinsə, mən elə o sualların cavabını sənə verim. Ərəb gördü, yox, bu balaca uşağın qabağında, bu dağ boyda ərəb oldu heç nə. Suallar nədir ondan keçirəm. Cavablarını verdi, dedi, ya Rəsulallah, məni əff eləyin. Kəlmə şəhadəti dedi. Kəlmə şəhadəti deyəndən sonra bu şəxs müsəlman oldu. Müsəlman olandan sonra Həzrət Peyğəmbər əllərini açdı, dedi, Hada ibni, mənim bu balam, Həsən ibni Əli, hədiyyətun min Rəbbil aləmin. Hədiyyədir mənə pərverdicarımdan. Hədiyyədir mənə pərverdicarımdan. Peyğəmbər bir yerdə bunu deyirdi. Ona görə deyirdi Əbu Hüreyrə ki, mən hər vaxtı küçədə Həsən ibn Əlini görəndə o zamanlar düşərdi yadıma. Peyğəmbər deyərdi, mənim bu balam Allahından mənə bir hədiyyədir. Qoy burasında deyim. Əbu Süfyan gəldi Məkkədən Mədiniyə. Gördü da Peyğəmbərlə bacarmır. Da gücü də tükənib. Gəldi, birbaşa Peyğəmbərin yanına gedə bilmir. Gəldi Həzrəti Əlinin yanına. Gəldi Həzrəti Əlinin yanına, dedi, apar məni əmin oğlunun yanına, istəyirəm ondan əhd-i peyman bağlayayım, sülh bağlayayım. Da mən mübarizəni qutarıram. Həzrət qəbul eləmədi. Dedi, yox, mən apara bilməyəcəm səni. Əbu Süfyan gördü ki, elə bir dənə Həzrəti Əliyə ümidi gəlirdi. Həzrəti Əli də qəbul eləmədi. Pərdənin o üstündə hiss elədi ki, Peyğəmbər qızı Fatimə Zəhra balaları ilə oturub. Həsənlə, Hüseynlə oturub. Səsləndi pərdənin arxasına ki, Peyğəmbər qızı, onlar o balalarından biri mənim əlimdən tutsun, aparsın cəddi Peyğəmbərin yanına. Deyir, onda pərdəni açdı, İmam Həsən ağa çıxdı. Balaca uşaqdır. 7 il yaşına qədər Peyğəmbəri görüb İmam Həsən ağa. 7 yaşında olanda Peyğəmbər artıq dünyasını dəyişdi. Deyir, tutdu əlindən, baxdı üzünə. Dedi, ya Əba Süfyan, qul la ilahə illallah, Muhammed Rasulullah. Hətta
hətta əkunə ləkə şəfi'a. La ilahə illallah de, Peyğəmbəri qəbul elə, mən sənə vasitəçilik eləyim, ver əli mənə. O cür də oldu. Peyğəmbərə xəbər çatdı ki, Həzrəti Əli əleyhissalam qəbul eləmədi, amma İmam Həsən əleyhissalam, balaca uşaq, tutdu Əbu Süfyanın əlindən. Dedi, sən la ilahə illallah de, aparım səni Peyğəmbərin yanına. Yoxsa kafir, mən səni hara aparım onun yanına? Sən gələ bir təmizlənəsən, bir çiməsən, şəhadət kəlməsi ilə, şəhadət suyu ilə bir çiməsən, təmizlə, ondan sonra gedəsən Peyğəmbərin yanına. Ki, mən sənə şəfaətçi elim. Deyir, Peyğəmbər bunu eşidəndə ki, İmam Həsən ağa, Əbu Süfyan kimi o Qureyşin, Məkkənin başçısına belə bir söz deyib, Həzrət Peyğəmbər İmam Həsən ağa barəsində bu sözü buyurdu. Buyurdu, Elhamdülillahilləzi, şükür olsun Allaha. Cəalə, Elhamdülillahilləzi, cəalə fi ali Muhammedin min zurriyyəti Muhammedinil Mustafa nazirə Yahya ibn Zəkəriyyə. Şükürlər olsun o Allaha ki, Peyğəmbərin nəslində Yəhyə ibn Zəkəriyyaya bənzəyən birin qərar verdi. Yəhyə ibn Zəkəriyyaya bənzəyən birin qərar verdi. Yəhyə ibn Zəkəriyya necə bənzəyirdi İmam Həsən ağa ona? Həzrət Peyğəmbər buyurdu ki, və ateynahul hukmə səbiyyə. Yəhya Peyğəmbərə uşaq ikən hikməti verdik. Şükürlər olsun Allaha ki, mənim nəslimdən də Yəhyaya bənzəyən, uşaq ikən hikmət alan biri oldu. O da Həsən ibn Əli. Uşaq ikən bunun danışığına bax. Hələ yadıma bəzi də hədislər düşür, mən saxlayıram. Gəlir biri, da sualları deməyəcəm, çünki vaxt keçir. Gəlir biri, Həzrət Əli əleyhissalam oturub. İmam Həsən ağa da yanında, səhabələr də belə. Deyir, gəldi, çox nurri, nurani, yaşlı bir adam gəlib, Həzrəti Əmir əl-Möminin suallarım var. Buyur, suallarını deyir. Ağa üzün tutur İmam Həsən ağaya, deyir, oğlum, buyur cavabın ver. İmam Həsən ağa bir cavabın verir. Cavabın verəndən sonra bu təşəkkür eləyir. Bu gələn şəxs çox alicənab bir insan. Gələn şəxs təşəkkür eləyir. Sonra çıxır qapıdan gedir. Həzrət Əli əleyhissalam ariflər arifidir. Deyir, oğlum Həsən, cəmaat durun, gedin, görün o adam hara getdi. Çıxdılar, gördülər, yoxdur. Elə bil, çəkildi qeybə. Dedilər, ya Əmir əl-Möminin, yoxdur, elə qapıdan çıxmaq həmən yox oldu. Dedi, oğlum Həsən, o bilirsən kimdir? Dedi, ya Əmir əl-Möminin kimdir? Dedi, o Həzrəti Musa Peyğəmbərin ustadı Həzrəti Xızır Peyğəmbər. Əhsən sənə ki, onun suallarının cavabını doğru verdi. Ona görə Peyğəmbər buyurur, şükürlər olsun Allaha ki, Yəhyə ibn Zəkəriyyanın bənzərini mənim övladlarımın içərisində seçdi. Ona uşaq ikən hikməti verdi. Necə ki, Yəhyaya uşaq ikən hikməti verdi. Həzrəti İmam Həsən ağanın Allahla ünsiyyəti, Allahla rabitəsi, bu hətta cəmaatla rabitəsi də çox mükəmməl. Biri gəlir, ağıya söyüş verir, ağa baxır, deyir, bəlkə atsan. Tanımırdı İmam Həsən ağanı. Şamlı kişiydi, dedi, bəlkə atsan, gedək sənə çörək verim. Bəlkə paltarın yoxdur, gedək sənə paltar verim. Bəlkə qəribsən, gedək sənə ev verim, dincəl, yat biraz. Deyir, bu şəxs elədiyi əməlin müqabilində peşman olur, həzrətdən bu alicənablığı gördükcə xəcalət çəkir, axırda bu sözü deyir. Allah a'ləm heythu yəc'alu risalətə. Allah bilir ki, risalətini kimə tapşırır həyatda. Hər yoldan ötənə risalət tapşırmazlar. Allah bilir risaləti kimə tapşırır. Bunlar da deyirlər ki, biz də imamıq. Bunlar da deyirlər ki, biz də Allahın seçilmişiyik. İmam belə olar, seçilmiş belə olar.
Bunlar da deyirlər ki, biz gəlmişik cəmaata rəhbərlik eləyək, bəşəriyyəti işıqlı gələcəyə çıxartaq. Bəşəriyyətin nicatı belə insanların əlindədir. İndi o insanlardan biri çoxu dünyadan geçsə də, amma xoş halımıza ki, biri hələ yaşayır və zuhur dövründə görməsək, qeyb dövrünü yaşayırıq ən azından. Yəni imam dövründəyik. Allah bizə o həzrətin şəfaətini İmam Zaman əleyhissalamın da zuhuru zamanını görməyi nəsib edir.